Əziz tamaşaçılar, və bugün çox soyuq havadır və biz Mənzurə xalayla çəkilişə gedirik. Bəli, əziz dəyərli tamaşaçılar, Mənzurə xala. Xalası, necəsiz? Mənzurə Musayeva. Xalası Melisə qurban olsun. Allah eləməsin, ay Mənzurə. Niyə ki? Bütün balalara canımız qurbandır. Allah onların gələcəyini nurlu eləsin, xoşbəxt eləsin. Bu Lalə xanım da baxsın Melisə, belə ürəyi açılsın, desin nə gözəl pay verib Allah mənə. Amin, ay Mənzurə. Allah bütün balaları qorusun, ailələri qorusun. Sənin də bacı, qardaş, balalarım var, baxırsınız. Təbii ki, ruhlanırsınız. Uşaqlar bizim gələcəyimizdir. Çox sağ ol. Tamaşaçılarımızı salamla. Artıq şərhə ehtiyac yoxdur. Melis, əgər mikrofon Melisin əlindədirsə, o hər şeyi birdən demək istəyir. Sir saxlamır. Buyur. Düzəlir, mən də salamlayıram. Yalnız canınız sağ olsun. O bir işləri canınız sağ olandan sonra görə biləcəksiniz. Əziz izləyicilərimiz, yalnız bizə can sağlığı lazımdır. Ay Mənzurə, niyə bəs bu canın sağlığını bu 40-dan, 45-dən sonra hamı bilir? Ona qədər heç kəs yəni o sağlığın qədrini bilmir. Valla, məndən gedirsə söhbət, mən həmişə onu demişəm ki, birinci insanın canı sağ olmalıdır. Mən 15 yaşından pul qazanıram. Pul problemim olmayıb da, az da olsa olub, yəni ki, pulum olub. Yəni, həmişə Allahdan özümə, yəni yaxınlarıma can sağlığı arzulamışam ki, bir də görürsün, pulum var, amma canını ağrıyır. O pul da Allah eləməmiş, o canı sağalda bilmir. Ona görə əzizlərimiz adama birinci növbədə can sağlığı lazımdır. Bəli, can sağlam olanda pul da qazanmaq olur. Bəli, istəyirsən ki, bəli, istəyirsən nələrsə yaradasan, eləyəsən, inanırsınız adam bir yeri ağrıyan kimi hamımızın başına gəlib də, adam ilə həyatdan küskün olur. İstəyirsən heç durub burdan o tərəfə keçməyəsən. Deyirsən, Allah, qurban olun, canımı sağ elə, bəlkə əhval ruhiyyəm yaxşılaşsın. Ona görə can sağlığı. Hara gedək? Tanımadığımız qapı döyəcəyik. Hara, qızım? Bakı kəndinə. Bakı kəndinə gedək. Bugün hava soyuqdur, əziz dəyərli tamaşaçılarımız. Bugün əslində uzun yol getmək istədik. Elə bir küləy var ki, mən indi səhər saatlarından ancaq və ancaq dua edirəm ki, qapını ilkdən üzümüzə açsınlar. Çünki doğrudan da hava soyuqdur və bu soyuq havaya görə mən necə geyinmişəm. Hələ, Melisi necə geyindirmişəm, baxın. Bu arada burada Şaiq bizə baxır, oğrun, oğrun. Şaiqi, necəsən, ay Şaiq? Sənin müğənnin buradadır, sən yoxsan. Prodüser gecikib. Yox, prodüser gecikməyib. Bugün yol biraz bağlıydı, hə. Mən onu bildim. Yol bağlıydı, axır bir alternativ yol tapıb gəlib çıxa bildim. Əsas odur ki, çatmışam sizə. Bəli, əsas odur ki, bizlə bərabərsən. Hara gedək? Hara gedək? Xanım bilər, mən. Hə, deyil. Yox, Melis dedi də. Melis Bakı kəndisi, hara? Yaxın olsun. Uzaq olsun, özünüz bilərsiniz. Hara gedək? Hara gedək? Mama! Hə, qoy Melis desin. Sən dinən bir üç dəyə kənd, mən özüm onlardan seçim. Hə, üç kənd adı deyək. Bu yaxında Zirədə olmuşuq, Türkəndə olmuşuq. Şaiq, fikirləş. Saraya da gedə bilərik əslində. Saraya gedək. Sarayda bu yaxında olmuşuq. Hə, onda getdi o tərəfə, bizə onun azad tərəfə. Orada kim nə var? Sonra kəndlərin adı yadımdan çıxıb, ona görə bilmirəm. Adların deyə bilmirəm. Bəlkə üzə o tərəfə gedək, hə, siz demiş. Bəlkə Fatmaya gedək. Bəlkə Kürdəmirə gedək. Hara? Kürdəmirə. Qorxdu mu, qızım? Kəndə olmadı, ye, o, Melis. Çıxdı nə, xaricə? Bizi Kürdəmirdən də bilir o haranı. İnşallah yayda gedərik ora. Onda gəlin bir yola çıxaq. Əziz tamaşaça, hara gedəcəyik? Üzü ha tərəfə Şaiq bilər, avtomobili bilər. Məsləhət eləyərik. Yolçu? Yolda gələk. Yolunda gələk. Qızım, yolçu? Yolda gələk. Yolunda gələk.
hələ də yoldayıq, amma hara getdiyimizi bilmirik. Amma Şaiq dedi ki, bəlkə gedək üzü Binəqədi gəlir, Binəqəddən sonra gəlir Mehdiabad və Fatmayı. O tərəflərə gedək və biz də gedirik. Hara oldu, yəni Binəqəddə bu yaxında olduğumuzdan Binəqədə olmayacaq. Ya Fatmayı, ya da Mehdiabad əhli bizi gözləyin, biz gəlirik. Çünki onlar desən, yaxın-yaxındır, hə Şaiq? Hə, yaxındır. 2022-ni yola saldıq. Necə yola saldınız? Hə, 2022 gedir. Getdi də daha doğrusu. Valla belə problemsiz yola saldım. Biraz mamam biraz xəstələndi. Biraz mamamın üstündə yəni, müalicə apardıq, elədik. Başqa məlikə hər şey normaldır. Yolunda, gözəl. 2023 və ilk ayını da yola salacağıq, yanvar ayı. 2023-də nə planlar var? Nə işlər görəcəksiniz? Yəni, il əslində dildə deyərkən böyük görsənir, uzun görsənir, amma bir il elə bir ki, bir ay kimi yola salınır. Bəli, düz deyirsən. Heç gözünü açıb yumursan, bir də görsən gəldi, uşa bir il getdi. Valla, canımız sağ olsun, bayaq yenə də dedim. Plan təbii ki, çoxdur. Bizim müğənnin planı nədir ki, gələcək mahnılar olsun. Bir də ki, Allah verən ruzu olsun da. Mən nə deyərəm? Allah nə verib, həmişə şükür eləmişim. Şükür içində olasınız. Bəs ailə qurmağa necə çalışmırsınız? Yox, qurmaq da yox. Nə, ailə qurasa. Belə təkliflər çox olur, mənim. Yaman bu son vaxtlar sizə söz atırlar, sizə oturmağa qoymurlar. Oturmuşsunuz, əyləşmişsiniz yerinizdə, başınız işə qarışıq, amma sizə yaman söz atırlar. Hə, elə deyir aşı. Da qutardı da bu iş, bu mövzu bitib. Bitib, yəni o mövzunun həsrətində olsam, o hər kəsin əlində 2-2-dir, düzdür mü? Bəli. Əgər mənim ona meylim olsa, onu mən çoxdan düzərəm, qoşaram, yolunda qoyaram. Demək, əgər mənim fikrim yoxdursa... Elə işim, özüm, sənətim. Mən valla bundan çox xoşbəxtim. Valla mən başqa bir şey heç nə lazım deyil. Bəlkə deyirəm 2023-də menicerinizi təzəliyəsiniz. O pis olmaz düzdür. O da getmək istəyirdi oradan. Onun işləri də çoxdur. Həddindən artıq çoxdur. Ona mən də həmişə deyirəm ki, sən prodüser yox, biznesmensən. Yəni, sən çox işlərin var. Sən yəni, işi belə qurmusan ki, hələ sən vaxt tapıb mənim də işlərimi görürsən, hələ böyük şeydir, görürsən demək olarsa da. Yəni ki, iş görmək yoxdur sadəcə. Hərdən birdən şənli, toy filan zad bunları danışır, eləyir, sağ salamat aparır, gətirir. Yəni, bunun işi bundan ibarətdir. Mən bilirəm o sizdə niyə əl çəkmir. Niyə? Sizin ayağınız ona düşür. Bəli, o düz dedin, o ayağım ona düşüb. Hər kəsin bir kasıb vaxtları olur da hamını. Yəni, mən o müğənnilərdən deyiləm ki, yəni, mən müğənnim, mən yaxşı yaşayım, belə eləyim. Prodüsərə ayda 300 manat maaş verim, ya 500 manat maaş verim. O yazıq prodüsərdə 300-500-dən neynəsin. Yəni ki, onu mən deyirəm ki, işi bacarırsansa, nə iş bilirsənsə, qur. Quranda da, məsələn, ehtiyacı olub, yəni borc kimi vermişəm, vaxtında da qaytarıb. Yəni ki, bu nə olar ki, kiməsə köməkliyə eləyirsən, əgər o insan gedib o pulu batırmırsa, ona uyğun iş görə bilirsə, biznesini artırırsa, kömək eləmək nə olar ki, olar, məhələ gəlir. Ay Şaiq, nə vaxtsa, nə vaxtsa vəfasızlıq edərsənmi Mənzurə xan? Yox, Mənzurə xan bilir də, bilir ki, mən sözümdə bütövəm. Artıq 23-cü ildə 20 il tamamdır ki, biz bərabəriyik. Bilirsən nə qədər Mənzurə xanımda gözü olanlar var ki, Şaiq getsin, mən gəlim o yerinə. Hə, bilirəm, var və qulağımda elə eşidə-eşidə deyirlər, amma indi mən getsəm gəlib kimsə əvəz eləyə biləcək, yəni mən bilmirəm. Biz arada dalaşmışıq, yəni küsüşmüşük. Hər, yəni, ailə ailədirsə, ailədə də söz söhbət olur. Yəni, işi birdən görürsən, mənim dediyim ona xoş gəlmir, onun elədiyim mənə xoş gəlmir. Getmişik, amma sonra
məsələn zəng vurub o ya da mən zəng vurmuşam. Bilirsiniz, bu işi pozmağa nə var ki? Artıq siz deyərdim ailəsiz də. Hə, ailəvi gediş gəlişimiz var. Yəni maması Seyid qızıdır. Yəni çox ağır Seyidlər, anasının cəddinə qurban olum. Yəni hər zaman hörmətim var bu ailəyə. Amma ki dava öz yerində olur. Yəni elədiyi iş xoşuma gəlmir. Birdən söz söhbət düşür. Amma belə onun müsbət xarakteri çoxdur deyə. Aha, mənfiləri ördür. Mənfiləri onlara qurban verirəm. Dirəm, eyb yox, qalsın yerində, işləsin. 2023-cü ildə ümumiyyətlə bu şou biznes əhlinə, ifaçılara, sənətçilərə nə deyərdiniz? Bax, üzləri bu yana keçən kimi bir-birini dalıcı danışmasınlar da. Necə görsənirlərsə eləcə olsunlar. Valla bu o qədər nə bilim, belə sifətlər görürəm ki, görürəm ay Allah. Elə danışırsan, söhbət edirsən, üzvü oyuna çöndürən kimi başqa bir şey danışır. Bu olmaz ey belə, bilirsiniz. Bəlkə nə bilim, mənim xarakterim belədir. Hər də mən də istəyirəm kiminsə dalıcı danışım. Neyim görürəm, məndə alınmır. İstəyirəm harasa gedəndə gecikim, məndə alınmır. Mən sözümdə həmişə düz olmuşam. Və hamıya da dürüst olmağı arzu edir. Dürüst, bəlkə haradasa dürüst olmaq düzgün deyil. Amma onu da bacarmaq lazımdır. O, dürüst olmaya biləsən. Bəli. Hə, ona görə mənlik deyil. Valla, mən nə bilim, mən işte, bu işləri bilmirəm de demək olar ki, mənlik deyil. Fırıldaq olasan, yalancı olasan. Hərdən amma istəyirəm nəsə eləyim, məndə alınmır. Eləyə bilmirəm. Bax belə, Mehdi Abad və ya Fatımə əhli bizi gözləyin. Birazdan qapınızı döyəcəyik və bir kəlmə söyləyəcəyik. Ay evyəsi, evinizdə kim var, kim yox? Görək bu dəfə bizim komanda və Mənzurə xanımın qarşısına kimlər çıxacaq? Birazdan. Çatdıq Fatmeyi kəndinə və Fatmaya əhli gözləyir. Və yox, bir də gəldik yemək. Bəli, hansı pindirdən xoşlayırsan, ay Mənzurə? Pindiri artıq bütün növlərdir. Yəni, fərqi yoxdur, hə? Bəh. Öyrəşmişik, ancaq yol üstü elə iş zamanı, əslində biz işdəyik. Belə iş zamanı qaça-qaçda istər Mənzurə xam, toylarda, elə yol üstü bax belə tədarüklərə. Nuş olsun, ay Mənzurə. Sağ ol. İyi sənə də nuş olsun. Harasa gedirsəm, yol üstü oturursan çox xoşuma gəlir. Elə bil orada bir yolun ağırlığı gedir. Əslində bu uzaq yollara aiddir. Elə bil oturursan yemək, yəni ən azından bir çay içəndə də elə bil dincəlirsən. Ona görə sevirəm yol üstü əyləşməyi, oturmağı, çörək yeməyi. Bugün bilirsən də Şaiq cərməlidir. Bugün bu yiyib içmə Şaiqliydi. Əvrəhli ol. Dünən söz verdim ki, səni cərməliyəcəm. Dünən də mənim planlarımı pozub, saat planlarımı bugün də gecikim. Ürəkli ol, dünən hədə mənlikdə. Həm əvvəldən efir götürmüşdü. Deməz Mənzurə xan. Darıxın da deyəcəm də. Əvvəldən efir götürmüşdü deyə biraz gecikmə oldu, amma vaxtında əsas gəldik çatdıq. Elə xanım da mən də. Haradasa bir 40 dəqiqədən çox Şaiq gecikdi, onda cərməsi bugünkü bizim tədarikimizin qonaqlığını Şaiq verəcək. Olsun? Olsun. Ürəkli ol, ürəkli ol. Yəni gələcəkdəki keçmişdə olduğu kimi əməkdaşlıqlarımız var da, darıxma. O elə bir adamdır ki, o Şaiq var ha. Bu günləri Şaiqi gözüm çıxdı. O sabah toydan onu çıxacaq əvəz. Bəli, düzdür.
Mənzurə, niyə bu illər boyu hamı səni çox istəyir? Mənzurə Musayeva o sevgisini, o tamaşaçı sevgisini qoruyub. Maşallah, toyların var, şikayəti yoxdur. Müğənnilərin çoxusu görsən də necə şikayət edir? Olan da deyir toyum yoxdur. Vallahi bilmirəm axı. İndi olana min şükür. Elə olanda yox yox deyirlər. Allah yoxa çıxardır da. Allah xalqın sevgisi varsa, demək biz yaşayırıq, biz seviliriksə. Bu gün Lalə xanım deyəndə məclisində onu aparıcı görmək, bu bilirsiniz nə deməkdir? Bu milyonların istəyidir, sevincidir. Bircə dəfə evladına toy eləyir, orada istəyir ki, Lalə xanım aparıcı olsun. Bilirsiniz nə deməkdir? Yəni, hansı bir müğənninizə dəvət eləyirlər orada o toyu aparmaq, bu müğənninin də xoşbəxtliyidir. Ən valideynin sevinci nədir? Balam olsun, balamın toyunu görüm, sonra rahat yəni də indi Allah verdiyi ömrü yaşayım. Ən sevincli gün bala toyudur. Əgər o bala toyunda Lalə yada düşürsə, yəni hansı bir müğənnilərsə yada düşürsə, bala nə xoş bizə. Mənzurə xanım, yaman dəbə minib hamı əməliyyat edir. Bədən şəkilləndirmə edir, üzgərmə edir, hamı yavaş-yavaş cavanlaşır. Bu plastik əməliyyatlarla sizin aranız necədir? Yox, yaxşıdır, əlbəttə. İnsan özünə baxmalıdır, özü də bu saat adi insanlar heç əməliyyatsız keçinmirlər. Gündəmdə olan insanlar mütləq özlərinə baxmalıdırlar. Mən çox tərəfdarındayam, yəni hamı gözəl görsənmək istəyirdi. Ona görə mən sevirəm gözəlliyi, sevirəm gözəlliyi. Bugünə kimi əməliyyat etmisiniz? Etmişəm, 3 dəfə burnum olub elə. Uğursuz oldu, sonra təzədən yenə oldu, belə. Başqa indi hazırlaşıram da, yəni əməliyyat eləməyə hazırlaşıram. Görək həkimimiz nəyi məsləhət görsə, inşallah onu eləyərik. Ay Mənzurə xanım, ay Şayiq, biləm ki Şayiq sənin də, yox istiyotdur deyil, nuş olsun, çox sağ olun. Ay Mənzurə xanım, Şayiq biləm ki sizin yaralı bir, sən xüsusi olaraq prodüsorsan, biləm ki hər zaman söhbətlərdə də vurğuluyursan ki, maşallah Mənzurə xanıma toy verilir, qiymətindən asılı olmayaraq. Toy çıxarkən Mənzurə xanım iki qat belə pul verilsə, heç vaxt o biri toydan imtina etməz. Niyə? Çünki valla mən onu bir günah sayıram. Çünki kiminsə qəlbini qırmaq sayıram. Amma müğənnilər bu dəqiqə, yəni gedir məsələn 1500-ə, 2000-ə toyu çıxdısa, o toyu oya yox deyir. O biri toyu götür, hə? Şayiq bilər, Şayiq bilər. Hə, Şayiq, nə deyirsən bu məsələyə? O elədir, o müğənnilər ki var, mən heç olaraq müğənni demirəm. Müğənniciklər var, pulu alırlar, behi alırlar, sonra yeni bir toy çıxır. Məsələn, deyir, onu danışmışam 2000-ə, mən 2500 verirəm də, nə olar, sən gəl filan. Uşu getdi ora, getdirir o tərəfə. Bəs niyə toylar azalmır? Toylar azalır. Onlar toyları da yoxa çıxıb, özləri də paşdüşdə yoxa çıxmaq üzrədirlər. Çünki niyə? Axı, o toy yəsinin arzusuydu ki, bu gəlsin məsəl üçün, onun toyunda iştirak eləsin. Onun arzusu rəyində qalır, problemlər yaranır. Toy danışan adam özü ortada qalır, problem olur. Mən, yəni, bilirəm artıq hansı müğənnilər, kim hansı ağlın sahibidir. Ona görə yönəldirəm toy yəsin birbaşa onun özünə. Deyirəm, sən elə behi onun özünə ver. Gəlməsə də məsuliyyəti sən və həmin müğənni daşısın. Mən daşımayım. Elə də olur. Hətta dilimlə demişəm ki, bu adam, deyək ki, yanvar ayında beh verib, toyu iyun ayındadır. Demişəm, o 6 aydan sonra gəlməyəcək sənin toyuna. Ola bilməz. Dönətər ola bilməz. 6 aydan sonra o sual vermişəm. Gəldi, veriyor. Deyirəm, nə oldu? Behimi də deyir, geri ala bilmirəm. Belə şey olardır, qırış mənlik deyil. Mən axı demişdim, gəlməyəcək. Adlarını istəmirəm buradan çəkim. Var bir iki nəfər konkret qara siyahı. Qara siyahıdır. Hə, qara siyahıdır. Toy yəsi onların adını çəkən kimi, deyirəm qardaş, onlar gəlməyəcək toya. Bax, səni alladırlar. Hə, Şayiqin yaman ürəyi açıldı, bəli, yaralı yeri idi. İlk addımlar atarkən, yəni toylara başlayarkən, yəni kəsib bir ailənin övladı olmuşsunuz, yoxsa hər zaman imkan olub sizdə? Yox, yəni fəhlə ailəsi olub, hardan imkan? Mümkən, maaşa baxan, yəni anam həmişə sevinirdi ki, yəni mən 15 yaşından pul qazananda deyirdi ki, evi elə bil ki, düzdür, acından ölmək deməzdik, maaşla.
dolanan idi, amma ki mən o pulun üstünə biraz da pul gətirirdim. Yəni istəmirdim anam, rəhmətli atam əziyyət çəksinlər. Mən bilmədən, yəni Allahım mənə bu ruzunu verib. Yəni buğa bürcəyim də, yəni buğa bürcü. Buğa bürcü Allahdan şanslıdır. Mən bütün buğa bürclərini öpürəm, bağırmam, basıram. Heç zamanda, yəni fikir eləməsinlər. Haradasa işləri uğurlu olacaq, Allah onları heç vaxt yadından çıxartmır. Ümumiyyətlə, ürəyi, qəlbi təmiz insanları Allah heç zaman yadından çıxarmır. Nuş olsun. Sizə də nuş olsun. Az qalıb. Fatmiyə kəndindəyik, Fatmiyədəyik. Birazdan tanımadığımız qapını döyüb nə deyəcəyik, ay qızım? Ayıb yaşı, evinizdə kim var, kim yox. Gözləyin canım məni Üzündəki gülüşlə Həyəcanlı yerişlə Gözləyin yarın məni Fatmiyədəyik, düz mərkəzindəyik. Görək, qapını kimlər üzümüzə açacaq? Fatmiyə əhli, çoxdan da Fatmiyədə olmurdum. Və Şaiq əslində maşından dedi ki, bax, bu boz qapını deyil, maşınlarda var qabağında, bəlkə kimsə evdə ola. Gəlin, elə başlayaq bu qapıdan, hə, Melis? Ay, evyəsi! Ay, evyəsi! Salam, əleyküm! Boy, dayı, niyə qışqırırsan belə? Gəlin, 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 salam, əleyküm. Əleyk, salam, xoş gəlin. Əlhəmdülillah, şükür. Yorulmayasın. Siz necəsiz? Yaxşıyam, adınız nədir? Allah salamat eləsin, verilişlər bizə baxırıq. Maşallah, Allah saxlasın. Məni bağışlayın, baba, bir bağlıca orada işimiz var. Əy, istəyirsin, maraqlıdırsa sizi üçün, çəkün. Bir deyin, adınız nədir? Adım Məmməd Əli. Məmməd Əli müəllim, bu sizin evdir? Bu, qardaşımın öyüdür. O, yəni bizim öyüdür, anam da öyüdədir. Qapını üzümüzü açırsın? Üzümüzü açmıyor, mənim belə boz qaşım göy gözüm üstlər. Nöş açmırıq, buyurun. Bir sevilən müğənni gətirmişəm ki. Aha. Qonaq gəlmişəm. Əcəb eləmişəm. Çay süfrəsi hazırlasınlar, oturaq söhbət edin. Söhbət eləməyə eləyək. Çay süfrəsi də hazırdır, qurbandır sizə. Mənim yazı verərsiniz ki, yoldaşlar gözləyirlə, onlar tələsirlər. Onları yola salaq. Aç, ondan sonra oturaq sizi ilə, bizi ilə, çay da içək. Başqa kim var evdə? Başqa, deməli. Qardaş oğludur, qardaşımdır, gəlinlərdir öydə. Ay, nə gözəl. Ha, gözəl günə gəlirsə, həmməşə gözəl günə. Siz onları yola, neyinirsiniz orada? Onlar gəlim ora. Gəl, gedək görək. Məmməd Əli dayı oldu. Hə, Məmməd Əli dayı görək orada neyinir? Məşəl yıxmışam. Hə, satırsınız. Hə, bir ildən yuxarıdır. İndi onları istəyirəm ki, Allahın köməkliyinə qismət olsa, Allah saxlamış gəlib, hələ qapıda yığım verim ona, pulumu alım, qutarsın, geçsin. Allahın köməkliyinə. Zəhmət keç, Məmməd Əli dayı. Allah sizi var eləsin. Allahdan sağlığı versin, Allah ömür versin. Çox sağ olun. Onda gedək bir siz qapını bizə açın. Mənim gözüm. Sonra işimizi görün, sonra gəlin. O da mənim gözüm. Gəlin. Əslində, dayın ona o qədər böyük ürəyi var ki, bizi dəvət etdi, siz də şahid oldunuz. Amma evdə ana biraz, həm təmir, həm də ana biraz özünü nasaz hiss elədi. Ona görə, bax, biz üçün həyətindən, Melis. Şirin balam, baban balası, baban şirin balası. Bu mamanın, bu da sənin. Çox sağ ol. Allah qoysa, toyunda babanı çağırarsan, baba gələr toyunda iştirak eləyə. Elə sizin duanız bizə bəsdir, sağ olun. Sevməsə bilməz, işqə düşməyənlər. Qızım, o yana gedərik, yaxşı? Olsa burada olacaq. Qarda, bəlkə olmayacaq, bilmək olmaz. Gəl, gəl, döy qapını. Hə? Yoxdur evdə, görsən qızım. Şaiqdən də, Mənzirə xanımdan da heç nə çıxmadı. İndi Melis, sən get, ala. Ay, əyəsi, evinizdə kim var, kim yox? Soyuqdur, gəl.
Kimse benim derdimi sevmese bilmez. Aşka düşmeyenlerin havası değişmez. Kimse benim derdimi sevmese bilmez. Aşka düşmeyenlerin havası değişmez. Salam aleyküm. Ay ne geçenki heyetiniz var. Ola. Necəsiz? Salam. Ay ne güzel heyetiniz var. Hoş geldin. Adınız nedir? Möhbet kişi. Ne? Möhbet. Möhbet kişi. Möhbet hoşum gelmir. Mən atam möhbet koyuyor. Möhbət kişi. Möhbət kişi. Ay nə gözəl həyatınız var. Sağ. Bunlar hamısını özünüz əkib becərsiniz. Bəli, mən özüm əkirəm. Yəni bununla məşğulsuz, satırsız yoxsa bu öz üzündür? Yox, biz bunu istehsal edib, çünki hörmətli insanlar bax sarı, dizayn edməli, qazon, gülçü. Ay, salam əleyküm. Onlar həyat yoldaşı. Necəsiz? Kim var, kim yox evdə? Uşaq biri oradadır, uşaq deyəndə ki 36, indi oğlum biri oradadır, gəlin oradadır. Aha. Bu da mənim həyat yoldaşımdır. Bu bəy xəstələnib, anda gedib Pürsoskiyə. Pürsoskiyə duvermişim. Heç xəstəyə oxşamır, maşallah. Hə, yox, orada xəstələnib. Vay, vay, nə pis oldu. Oyun olsun, gələn dəfə gələndə müştürə olsun. İndi bilmirəm, o qabul edirsə mən güləkirəm indi bu işlə məşğul olurum. Yox, xəstədir, haradan neynəsin? Xəstədirsə necə qəbul edə bilər? Çox sağ olun, var olasınız. Kim var, kim yox, ay evyəsi. Xoş gününüz olsun. Elə dediniz, gəlin, gəlin. Daha hə, biz belə idə. Biz tanımadığımız qapı döyürük. Hara gedirsiniz? Mən qonaq gedirəm. Biz qonaq gəlirik, siz qonaq gedirsiniz. Ne bilim də valla. Evdə kim var, kim yox? Yoldaşımdır, gəlin, satdı. Yeni əsrin, yeni sevdası, yeni məcrumu belə inası, mənəm səninlə. İtiniz işləmir. Elə əfsanəm, iki aşıq, iki divanəm. Salam. Adınız? İbad. İbad, salam. Maç eləyim sizi. Adınız? Hoş gəlmişsiniz, Rəfiqə. Ay, Rəfiqə xanım. Çox dəyərli bir müğənni ilə gəlmişəm. Kim var evdə, kim yox? Oğlumdur, qızımdır, nəvəmdir. Ay, maşallah. Ürəyiniz istəsə dost tanış da çağıra bilərsiniz. Çünki bu boyda Fatımaya əhli qismət gəlib sizin evə. Bilirsiniz necə şanslısınız. Xoş gəlmişsiniz, bala. Çox sağ olun, xoş gününüz olsun. İslam, gedirsən, müğənnimizi gətirsən, mən də xalayla çay hazırlayıram. Buyur. Görəsən, Lalə xanım bir ev tapdı, tapmadı. Görəsən, Lalə xanımı necə qarşılayacaqlar? Ümumiyyətlə, bizi görək necə qarşılayacaqlar? Görəsən, necə evdir? Mən neçənci dəfədir? Deyəsən, üçüncü dəfədir də bu verilişin qonağı oluram. Hər zaman bizi gözəl qarşılayıblar. Bugün də indi həyəcanlıyam. İndi həyəcanla gedirəm. Görək necə qarşılayacaqlar? Gəlmisiniz. Səfalar gəl. Hə, kimdir xanım? Mənzurə xanım. Bəli. Tanımayan var mı? Yox. Konsertlərinə qulaq asırıq. İstəkli müğənnimizdir. Xoş gəlib, səfalar gətirmisiniz. Artıq çayımız hazırlanır. Artıq evdə hətta toz soğuranladı xanım. Gəl, gəl, görüm. Yoxsa bitirib tez Mənzurə xanım gələnə kimi. Bitirdin mi? Bitirdi, bitirdi. Gəlin, xoş gəlmisiniz. Bu nədir belə? Hələ bu nədir? Sənə mə evdə qutab pişir.
çay hazırlanır. Sən indi o bax yaymanı görsən, özüm yaydıracam, görüm ki. Mənzurə. Də məni deyil. Yox, yaymaq məni deyil. Heç bilmirəm də yəni. Mən yayarım, mən onu yeyirəm. Onda siz yayarsınız, o doldurar, heç olmasa pişirir. Bilir ki, mənim evdə də mamam var da, o işlərə mamalar baxır. Mənzurə yayındı işdən, görürsünüzmü? Amma mən yayıb sizə göstərəcəm, Mənzurəni də öyrədəcəm ki, ümumiyyətlə necə yayılırlar. Gəl, xoş gəlmisiniz. Kız değil, kızıldı, kızıl. Yıkılı evin direğiydi, direği. Necədir ay Mənzurə? Canım mənim. Nar var, vuzsa nar da gətir, arasına nar qoyum. Qoymuşam elə onlara nar var. Nar var onun içində? Bunlarda nar var. Bax belə. Sonra da Bakı qızlarını bəyənmirlər. Abdul Vahabovlar ailəsinin qapısını döydü və bizə açdılar. Qapını? Nəhayət ki. Niyə nəhayət ki, ay Mənzurə? O qədər qapı döydü. Çox belə kəskin soyuq var. Doğrudan da soyuqdur. Adamın əlini don vurur. De, xala gördü də. Necə əlim bumbuzuydu. Ona görə Melis deyir ki, nəhayət ki. Bəli, Əbdülvahabovlar ailəsinin qapısını döydü. Cahangir müəllimin evinə. Hə? Cahangir müəllim özü işlədi, yoxdur. Amma qapını qaynana, həyat yoldaşı, dayılar açdılar üzümüzə. Qaynlar, hamısı açdı üzümüzə. Çox sağ olsunlar. Evin sahibəsi, adınız nədir? Şəhla. Şəhla xanım. Şəhla xanımın böyük qardaşı. Adınız nədir bir daha söyləyin? İbad. İbad. Şəhla xanımın anası. Bir daha Rəfiqə xanımdır. Qoy bir daha özünü təqdim etsin. Rəfiqə. Rəfiqə xanım. Rəfiqə xanım bu gözəl xallı qız kimdir? Mənim birinci nəvəm. Birinci nəvə. Adın nədir? Ləman. Ləman. Ləman bizə bax belə çayı süzdü. Maşallah hazırladı. Çox sağ olsun. Və kiçik dayı da buradadır. Qoy dayını da təqdim edim. Yəni xanımın kiçik qardaşı. Fətulla İbrahimov. İbrahimov Fətulla. Və kimdir? Gəl sən əyləş. Niyə ayaq üstəsən? Adın nədir qaqaş? İbrahim. İbrahim kimin oğuldu? Şəhla. Ay, Şəhla xanım. İndi bax belə. Və bu evin qonağı yol yoldaşım Mənzurə Musayeva. Təbii ki, Mənzurə xanımla onun təəssüratlarını, ürək sözlərini alacağam və dərhal keçəcəyik kim kimdir, neçə övladı var bu ailənin. Ümumiyyətlə, burada hamısı xanımın qohum əqrabasıdır. Kişinin yox, ha, xanımın. Bax, ona da yoldaşımın qohumları olur. İndi təsadüfən oldu, yoxsa ki, həmişə onlar da burada olur. Baldızlarım. Sevirəm ara vurmaq üçün ona görə. Hə, birazdan, birazdan. Hə, Mənzurə, buyur. Aycan, mən də oradan bir həyəcan keçirdim ki, görəsən Lalə xanım bizi Fatımayı da kim qarşılayacaq? Əziyyətimi gördüm. Necə qarşılayacaqlar? Doğrudan da əzizlərimiz bugün çox soyuq idi. Lalə xanım hər qapını döyəndə əlləri də görürdüm ki, belə üşüyür də yəni. Çox sağ olsun bu ailəni, çox sevdim, çox ürəyə açıq, çox mədəni, çox gözəl bizi qarşıladılar. Doğrudan heç belə izləmirdim, yəni gözləmirdim. Elə Lalə xanım, o oldu ki, bu ev yiyəsinin sevgisindən gəlir. Bəli, ona axır görə. Ki, axır ki. Şəhla xanım, neçə evladınız var? Bir oğlum var, bir qızım var. Aha. Ləman, İbrahim. Aha. Allah saxlasın. Bəs Rəfiqə xanımın özünün də, yəni anasının, Şəhla xanımın anasında iki evladı var. İki oğlu var, üzr istəyirəm. İki oğlu, bir qızı var. Bəli. Aha.
Hamınız bu Fatmiye kəndində olursunuz, yoxsa gəlmişsiniz hardansa? Biz elə əslimiz Fatmiyelidir, özümüz də elə kökümüz buralıdır, özümüz də burada yaşayanıq, ailəmiz də elə qohumlar da buralıdır. Ay maşallah, köklü Fatmiyə əhlinin evindəyik. Nə gözəl. Yəni gəzməyimizə dəyərmiş. Yaxınlaşıram. Niyyətin ara, mənzilin ora, doğrudan deyirlər. Deyirdi ki, o kökü Fatmiyədən olan o evə girmək istəyirəm. Bəli, Fatmiyədəyəmsə təbii ki. Gəlmələr çoxdur da, yəni bütün onsuz da hər bir yerlərdə çoxdur. Amma Lalə xanım deyirdi ki, mən o kökü Fatmiyədən olanlar istəyirəm, onlar bizə qapatsınlar. Arzuva çatdım. Bəli, bəli, var olsunlar. Doğrudan da evdə ümumiyyətlə qonaqları gördüm, bir-bir qarşıma çıxanları gördüm. Lap sevindim ki, əslində qapını üzümüzə açanlar çox idi. Sadəcə olaraq evdə xəstəsi olan oldu. Dedik, qorxuram qəbul etmək və yaxud da evdə olmayan oldu. Evdən çıxıb hətta qonaq gedən var idi ki, vay, məni maşın gözləyir, biz artıq gedirik. Biri var, qarşılıyır deyə, sonra içərdə kimsə çıxdı, dedi ki, hə, ata çox yaxşı qarşılayırdı, amma nəsə olmadı. Qismət, qismət, xoş gününüz olsun. Oy, salam, xanım kimdir? Kimə dediniz? Dayı hanı bəs? Gəlinə deyildi. Dayının yoldaşı gəldi. Bayaq siz zəng vurdunuz. Xanıma zəng vurmuşdunuz da dayıya, elə deyilmi? Xoş gəlmişsiniz. Kimdir? Dey görüm. Yox, görüm tanıdı mı xənimizi? Bizim gözəl göyçək Mənzurə xanımız. Mənzurə xanım. Sizin adınız nədir? Cəmilə. Cəmilə xanım, əyləşin. Əyləşin, əyləşin. Qalxmayın, əyləşin. Aha. Fərqi yoxdur, eləşin, xoş gəlmişsiniz. Dayı niyə gəlmədi? Evdə işi var idi, gələ bilmədi. Gələ bilmədi, sizi göndərdi. Yaxşı elədi, əsas sizi göndərib. Nümayəndəsi buradadır dayının. Hə, bax belə, köklü illərdir burada yaşayan. Neçə ildir burada yaşayırsınız? Yoxsa elə burada doğulmusunuz? Mən burada doğulmuşam. Atam, anam da burada Fatmiyədə doğulub, nənə babam da. Biz kökümüz elə buralıdır. Elə Fatmiyədə doğulandan, baba nənə doğulandan adı Fatmiyədir buranın, yoxsa dəyişilib adı? Yox, yox, elə Fatmiyə, qədim kətdi, Fatmiyədir. Tarixini bilən varmı bu kəndin? 15-ci əsrə kimi gedir çıxır, yəni məcidləri, qədim abidələri ilə sübutu var ki, bu kəndin. Baş digər kəndlərdən fərqli olaraq 5 məcid var burada. Yəni, köhnədən qalma o dövrün kişiləri hərəsi özünə görə 4-5 məhəllə var burada. 80-90% hamısı bir-birindən qohumdur. Yəni, hər məhəllə özünün məcidinə gedib də adət-ənənə ilə. Sonra da o belə. Həm də qız verib, qız alıblar, qohum olublar. Qohum olublar, hə. Ona görə burada kəndə gəlib kimisə soruşanda, heç kim deyə bilməz ki, bunu tanımırıq. Bəs adının mənası nədir? Fatmihi. İki mənanı kəsb edir. Yəni, təxminən də deyilən mülahizələrə görə. Əsasən, mehin əsdiyi yer gedir. Bir də xanım Fatimiyyə Zəhran adı ilə də bağlayırlar onu. Çox sağ ol. Var olasan. Rəfqə xan, heç inanardınız ki, bayaq bax, bu masada neynirdiniz? Kutab pişirirdiniz. Yayırdınız, iş görürdünüz. Bəli, bəli. O kutabı... Mənzurə Musayeva yiyəcək. Yox, inanmırdım. Möcüzə oldu. Möcüzə, bəli, doğrudan da möcüzə oldu ki, heç yatıb yuxusuna da girməzdi ki, hə? Xanımın ki, kimi çağırmışdınız kutaba? Anamı çağırmışdım. Qardaşlarım deyilə təsadüfən gəldilər, mamanın dalıcan. Elə təsadüfən onlar da gəldi, siz də gəldiniz. Xoş gəlmişsiniz. Xoş gününüz olsun. Çox belə maraqlı... Qismət mənli oldu. Sənli. Axırıncı kutabı yedi Mənzurə. Necə idi? Tatlı idi? Çox tatlı idi. Əllərinə sağlıq. Çox tatlı idi. Bu gözəl, bu havaya bir gözəlliyi də qatmaq istəyirəm. Mənzurə Musayevadan ifa istəyirəm. Əgər siz də istəyirsinizsə, alqışlayın. Olar, elə bir anamıza oxuyun. Hifzəyliyən duasıdır, səsi quran sədasıdır.
Hifz eyleyen duasıdın, sesi Kur'an sedasıdın, anaların anasıdın, anam benim, anam benim. Anaların anasıdır, anam benim, anam benim. Lay lay diyerdi yatanda, arzulara biz çatanda, arkamızca su yatandan çok sevinir anam benim. Arkamızca su yatandan çok sevinir anam benim. Anam, anam, anam benim, çok sevinir anam benim. Anam, anam, anam benim, ay halıma yanan benim. Bile tez kocalma, ana amandır. Ağarmış saçların ne perişandır. Eşkin teravetli kalbin ayazdır. Saçının henası olaydım an, aman ay aman ay canım ey. Ses ne güvvet. Bütün analara Allah can sağlığı versin. Allah. Dünyasını değişenlere Allah o dünyasını versin. Kaynanan dünyasını değişib, Allah rəhmət eləsin. Bayaqları istedim, elə soruşum ki, kaynana, kaynata var mı? Rəhmətə gediblər, kaynanan bir ildi. O da çox sevirdi sizi, həmişə çaş sağ olaydı. Nə bilim, Allah rəhmət eləsin, əziyyəti çox olub üstümüzdə. Aha, bərabər mi yaşayırdınız? Hə, elə bir ildir rəhmətə getdi, amma ki, neçə, 15 ildir bir yerdə yaşamışıq, qaynım gelib, elə bir yerdə mehriban olmuşuq. İndi elə onlar ayrı köçüblər, biz də burada qalırıq, yaxınıq. Ən əsası odur ki, fərq etməz. Bir zəngah deyək, xanım gəldi, dayı yoldaşı, əmi yoldaşı, fərq etməz. Kənd, düzdür, biraz, artıq biraz böyüyüb kənd. Yeni Fatmayı da orada biz keçdik, dedim, amma yox, mən Yeni Fatmayıdan sürücüyə söylədim ki, dön. Çünki mən istəyirəm, əsr kəndə gedim, Fatmayı kəndinə gedim və arzuma da nail oldum. Sırf Fatmayı əhlinin evindəyəm. Qonağım Mənzurə Musayeva. Bəli, çox gözəl bir ailənin qonağıyıq. Ay Melis, necəsən? Normal. Normal yoxsa yaxşı? Normal. Normal. Melis yorulub. Melis yol gedir, tez yorulub. 8-dən ayaq istədi, neynəsin uşaq? Hə. 11-dən yox, 8-dən durmuşdu. 11-dən yox, 8-dən ayağa qalxıb. O yuxudan oyanan saatından sayır. Bəli, saat 8-dən ayaq istədi. Görünə gözəl xanımlarla, görünə gözəl evlə biz tanış olduq bu günləri. Çox sevindim. Allah hər zaman ürəyinizə görə versin. Doğrudan. Sənə də Lalə xanım, həmişə bax belə bugünkü kimi arzuna çatasan. Bax, mən bugün sən ürəyindəkini gəldin, tapdın. Mən də çox sevindim. Aha. Ki, doğrudan da sən ürəyini istəyən yerdəsən. Çox sağ ol, ay Mənzurə. Xanım bayaq təqdim etmədi özünü. Xanım da bayaq çay hazırlayırdı nəvəsi ilə, yəni qızı ilə bərabər. Sizin adınız nədir? Leyla. Leyla, hansı qardaşın, böyük balacanın yoldaşısan? Böyük. Hə, böyük hara getdi yoldaşın? Bayırda. Nəsə çox danışan deyil. Yox, tanır. Tamam, televiziyada işləməyinə baxmayaraq. Bəli, onu da deyim ki, əziz dəyərli tamaşaçılar, bu da bir təsadüf. Hər verilişimizdə təsadüf olur, özü də xoş təsadüf olur. Rəfiqə ana, böyük oğlunuz bir 15 ilə yaxın, sən demə dövlət televiziyasında işləyir. Bəli, bəli. Aha. Bizi görən kim ona görə qapını açıb? Həri, həri. Uşaqlarımın üçü də dövlət işçisidir. Maşallah düşür. Neçə nəvə var? 4 dənə. Deməli, 2 nəvə burada. Burada 2 də kiçik oğlumam, 2 qızı var. Aha. Rəfiqə adını qoymuşam, Röya. İnşallah Allah böyük oğlunuza da evlad nəsib etsin, ayağımız yüngül olsun. Amin. Bir də görüm ki, Rəfiqə ana, zəhm vurasan ki, amma söz veri. Verirəm. Zəhm vurasan ki, böyük oğlumun uşağı olub, Lalə, gəl sən şirinliyini verim. Mən Zora xamı da getir, gəl, şirinliyi də verim sizə. Başda. Qonaq da eləyim sizə. Eşitdin, Mənzurə xanım. Gözəl. Bəli, ayağımız yüngüldür, çünki bir neçə dəfə olub.
13 ildir efir gedir, 13 ildir. 13 ildə çox şeylərlə qarşılaşmışıq, çox gözəl təsadüflərlə qarşılaşmışıq. Çayını içmisən, Mənzurə? İçmişəm, birini də gətirir xanım. Gətirirlər, maşallah, maşallah. Biz yolda yemək yedik, çay içmədik. Çay içmədik. Özümüzü bura saxlayırdıq ki, görək bizi kim qarşılayacaq. Orada bizə qəşən bir çay verdilər. Aha. Yeriniz məlum, super. Şəhla xanım, gətirin çayı bir Mənzurə xanımla öz ifalarından bir gözəl ifa istəyirəm. İfa səsləndirsin, siz də qəşəng alqışlarla Mənzurə xanımı dinləyin. Yerdə göydə bilsin, mənim ürəyim sənsən, dərdini mənə gəlsin, mənim ürəyim sənsən. Çox sağ ol. Səsinə qüvvət. Davamı gəlsin. Dayı gəldimi? Əmi gəldimi? Bilmirəm. Kimdir? Əmi. Əmi. Adınız nədir? Adım Rəşid. Rəşid əmi, siz də burada yaşayırsınız, Fatma ilə. Bəli, bəli. Bura bizim ata evimizdir. Aha. Mən öz evimi tikmişəm, köçmüşəm təzə evimə. Bir 4-5 il var. Yaxınlıqdadır, yəni bura yaxındır. Əmi, bayaq söylədi ki, ümumiyyətlə 15-ci əsrə gəlib çıxır Fatmayənin tarixi və o vaxtlardan elə bir-birlərinə qız verib qız alardılar. Sizdə də indi bu adət ənənə davam edirmi? Qohumsunuz, bilmirəm, yoxsa yad alıb vermisiniz? Verir, elədir, elədir. Kənd cəmaatı elədir. Qohum əqrəbədən qız alır, əsas. Sonra da ki, qız toyu ayrı olur, oğlan toyu ayrı, palatka. Palatka toyu olur. Əsas, bəli, əsas kənddə odur. O vaxtki kənd əhli ilə indiki bu cavanlarda fərq görürsünüz, yoxsa görmürsünüz? Əlbəttə ki, zamanı dəyişir yavaş-yavaş, elədir. Əvvəl elə... Bəli, xətir örmət var idi hamısına, elə biz özümüzdən tutaq. İndi görürsən, uşaqlar keçiriz. Məsələn, indi mən özüm 50 yaşım var, keçəndə yaşlı adamı yəni salam verirəm. Baxırsan, cavan uşaqlar keçir, yanında kənd uşağıdır, bilirsən kimi uşağıdır. Keçdi, salam vermir ki, yanında boş keçdi, yetdi. Onda niyə qulaq burmasını saxlayıb vermirsiniz?
Onun için ders olsun da. Esas yeri ne bileyim. Yo, evveler ümumiyyətlə nəsə səhv buraxanda belə cavanlar, yaşlı nəsil, babalar bir qulaq vurması verərdilər. Yəni o saat sözü deyərdilər. Ona görə, yəni yerindəcə xoşa gəlməyən bir hal olanda, yerindəcə cavab verəndə inandırım ki, o sizə ders olur, yəni gənclərə. Dayı yoldaşı nəsə biraz qabaq xanım oxşuyur. Nə ilə məşğulsunuz? Evdar xanımsınız, işləyirsiniz? Evdar xanım. Sizin kimi gözəl xanımı mən də qoymazdım işləməyə. Çox sağ. Qırrı qızılı gəlmişsiniz ha. Evdə belə gəzirsiniz yoxsa bildiniz efirə çıxırsınız ona görə? Evdə gəzirəm belə. Necəyəm eləyəm, evdə də eləyəm. Maşallah görürəm çox mehribansınız Şəhla xanım. Yarımısınız həm deyəsən həyat yoldaşı tərəfdən, həm də öz tərəfinizdən nə Şəhla xanım. Bax belə elə söhbətlərimiz davam edə bilərdi, hələ ifalar da ola bilərdi bir neçə hətta. Sadəcə olaraq vaxtımız biraz qısa olduğundan sağollaşırıq sizlərlə. Amma gələn həftə harada olacaq, hansı kənddə, hansı evdə bunu əmin olun ki bilmirik. Yəni bunu görənlər bilir ki, biz təsadüfən gəlib tanımadığımız bir qapını döyürük və bir sual veririk. Ay evyəsi, kim var, kim yox? Sizin evdə kim var, kim yox olduğunu bildik. Həmişə mehriban olun, var olun ki qapını üzümüzə açdınız. Alqışlarla hər cümə axşamı 21:15-də bizi izləyin.